Həyat belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Thank you.
Həyat belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Saz musiqisi Bakir müəllim elə bir musiqidir ki, yəni elə bir ifadır ki, bu musiqini sevməmək mümkün deyil, bunu dinləməmək mümkün deyil. Bu sazın musiqisinə, ifasına qulaq asanda insan ilahi hisslərə qapanır. Doğrudan da gözəl ifa elədi. Sağ ol Polad bala. Sənin uğurların bol olsun. Polad bizim keçən ildən verilişlərimizə gəlir. Sazla, musiqi ilə məşğuldur. Yəni davam elətdirirsən. Sənə uğurlar arzulayıram. Arzu edirəm ki, səsin yüksəklərdən gəlsin. Yəni davam elətdir. Bacarıqlısan, istedadlısan. Bugünkü tarixdə, bugünkü vaxtda, hörmətli tamaşaçılar, əziz izləyicilər, biz yenə sizin evlərinizin qonaqlarıyıq. Cəmiyyətin psixologiyası verilişi olaraq bizim bu studiyamızdan sizin evlərinizə gözəl bir abuhava, gözəl bir əhval-ruhiyyə bəxş etmək üçün gəlmişik. Hər vaxtınız xeyirli, gününüz aydın olsun deyirəm, hörmətli tamaşaçılar, əziz izləyicilər. Bugünkü verilişimizin qonaqlarını mən sizə təqdim etmək istəyirəm. Həmişə olduğu kimi bizim verilişlərimizdə həm izləyici kimi, həm bizim deməli qonağımız kimi iştirak edən vəkil, hörmətli Bəkir müəllim, Həsənov, mən sizə hüquqşünas, vəkil, mən sizə öz minnətdarlığımı, təşəkkürümü bildirirəm, Bəkir müəllim, dəvətimi qəbul etmişsiniz. Yenə həmişə olduğu kimi bizim verilişimizə rəngərənglik, gözəl şeirlərinizlə, gözəl çıxışlarınızla verilişimizi daha da maraqlı etmək üçün buyurub gəlibsiniz. Çox sağ olun, minnətdaram, təşəkkür eləyirəm. Və bizim musiqili qonağımız var. Gənc müğənni, deməli, bütün dinləyicilərin, gənclərin qəlbinə yol açan gözəl səsi ilə, gözəl ifası ilə Vüqar Təmkin. Sizə minnətdarlığımı bildirirəm, Vüqar müəllim, öz təşəkkürümü bildirirəm ki, siz bizimlə bir yerdə siz bugünkü verilişimizi daha da maraqlı olmaq üçün, şən keçmək üçün bizim təklifimizi qəbul etmişsiniz. Çox sağ olun, sizə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Və hörmətli tamaşaçılar, qeyd etmək istəyirəm, bizim studiyamızda gözəl gül balalarımız əyləşiblər. Bunlar bizim məktəbin demək olar ki, fəxirləridirlər, istedadlı şagirdləridirlər. Bunlar idmanla məşğul olurlar. İdmançı şagirdlərimizdirlər. Mən istəyirəm ki, özləri haqqında hər biri ayrıca olaraq bir məlumat versinlər. Bu diplomlarını, medallarını hansı üzrə, hansı idman fənni ilə məşğul olurlarsa da özləri haqqında danışsınlar və bizim xalqımız görsün ki, bizim gələcəyimiz hansı əllərdədir, bizim gələcəyimiz, bizim fəxirlərimiz, necə şagirdlərimiz var, necə evlatlarımız var, yəni fəxr ediləsi şagirdlərimiz var. Mən buradan bizim bu uşaqlarımızın, şagirdlərimizin valideynlərinə, ailələrinə öz əvvəlcədən öz salamımı çatdırıram və minnətdarlığımı bildirirəm ki, yəni sizin evladlarınızın, yəni bu istedadlarının, bu bacarıqlarının köməyinə durduğunuz üçün, kömək etdiyiniz üçün bunlar bu istedadlarını inkişaf etdirməkdən ötürü qabağa getmək üçün siz onlara şərait yaradırsınız. Mənim də əlimdən gələn budur ki, Bakir müəllim, bunları tanıdım, ölkəmizə tanıdım, xalqımıza tanıdım ki, yəni bizim belə nümunəvi şagirdlərimiz var, fəxr ediləcək şagirdlərimiz var, evlatlarımız var. Arzu edirəm ki, sizin bu məşğul olduğunuz idman növü ilə siz dünyanın bütün yerlərində çıxış edəsiniz, yarışlarda iştirak edəsiniz və bayrağımızı bütün ölkələrdə yüksəklərə qaldırasınız. İndi mən istəyirəm, mikrofonu zəhmət olmasa verərdiniz, başlayaq səndən, özünü təqdim et və hansı idman növü ilə məşğulsan, hansı yarışlarda olmuşsan, özün haqqında bizim xalqımıza məlumat ver.
İlk öncə hamını salamlayıram. Məncə də güləş üzrə. Birincilikdə ikinci yer tutmuşam. Buna görə Hikmət müəllimə öz təşəkkürlərimi bildirirəm. Ayıldız idman komandasının Yaqub müəllimə buradan öz təşəkkürlərimi bildirirəm və bizə baxan hər kəsə öz salamlarımı yollayıram. Aha. Bəs siz harda döyüşmüsünüz? Yarışlarınız harda olubdu sizin? Razın qəsəbəsində həmən məşq keçdiyimiz yerdə sizin Ayıldız idman klubu. Aha, orada sizin məşqləriniz keçirdi. İkinci yer. Sənin neçə diplom var? Xahiş edirəm operatorumuzdan diplomunuzu. Diplom və bir medal. Aha, İkinci yer. Diplomla tərtif olunmusan, medalla tərtif olunmusan. Arzu edirəm ki, sənin uğurların bol olsun. Gələcəkdə böyük arenalarda döyüşəsən. İnşallah bayrağımızı başqa ölkələrdə də sən qaldırasan yüksəklərə, himnimizi səsləndirəsən. Səninlə indi fəxr edirik, amma arzu edirəm ki, bundan sonra da biz səninlə fəxr edək. Çox sağ ol. Çox sağ ol. İstəyirəm indi sən Asif özün haqqında. İlk öncə burdan hamıya salamlarımı göndərirəm. Özünü təqdim et. Mən Mirzəyev Asif, mən Aura İdman kompleksinin iştirak şagirdiyəm. Mənim müəllimlərim Hikmət Yaqub müəllim olub. Onlara dərin təşəkkürümü bildirirəm ki, məni bu dərəcəyə yüksəldiblər və yarışlara çıxardıblar. Mən onlar sayəsində bu dərəcəyə qalxmışam. Neçə medalım var, diplomum var? Mənim diplomum var. Mən bu diplomları fərqli-fərqli rayonlarda qazanmışam. İlk yarışım mənim olub Qəbələdə. Qəbələdə mən ilk yarışım idi. Sağ olsun Yaqub müəllim mənə dəstək olaraq məni o yarışa apardı. Çox sağ olsun Yaqub müəllim, biz də buradan salamlayırıq. Sağ ol Asif, minnətdarıq sənə, təşəkkür edirik. Sənə də arzu edirik ki, bayrağımızı xarici ölkələrdə yüksəldəsən, himnimizi oxuturasan. Çox sağ ol. Sən valideynlərinə də buradan öz salamımı göndərirəm, təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdarıq sizə. Salam, mən Zakirov Əli. Bülbülə qəsəbəsində keçirilən kickboks yarışında 3-cü yer tutmuşam. Buradan hamını salamlayıram və Vasif müəllimə dərin təşəkkürlərimi bildirirəm. Sizin döyüşləriniz harda olubdu, Əli? Bülbülə qəsəbəsində. Bülbülə qəsəbəsində olubdu. Lap yaxşı. Sənin də valideynlərinə buradan salam göndəririk, təşəkkürümüzü bildiririk, çox sağ olsun. Yəni, davam elətdirin uşaqlar, siz bu idman növü ilə məşğul olursunuz. Yəni, idman həmişə, özünüz bilirsiniz ki, hörmətli cənab prezidentimiz həmişə idmana öz qayğısını göstəribdir, həmişə bütün şəraiti idmançılarımız üçün yaradıbdır. Ona görə də siz gərək bizim ölkəmizi, bizim vətənimizi xarici ölkələrdə də, öz ölkəmizdə də daimi təmsil edəsiniz, daimi bizim bayrağımızı dalğalandırasınız və himnimizi oxutdurasınız. Çox sağ olun, sizə minnətdaram, təşəkkür edirəm uşaqlar. Həmişə, yəni belə şux olun, həmişə cümrah olun, həmişə sağlam olun, həmişə də sizin qələbə səsinizi eşidək. Və arzu edirəm ki, sizi bu verilişi, sizin bu qələbələrinizi biz Qarabağ torpağımızda çəkilişimizi eləyək və oradan səsləndirək. Bütün xalqımıza sizin bu qələbələrinizdən danışaq Qarabağ torpağında. Çox sağ olun uşaqlar, sizə minnətdarım, təşəkkürümü bildirirəm. Vüqar müəllim, bəlkə siz də tamaşaçılarımızı salamlayasınız. Mən də ilk öncə tamaşaçılarımızı, sizləri, bütün ITV kollektivini salamlayıram, qonaqlarımızı salamlayıram. Sağ olun. Saz musiqisini dinlədik, həqiqətən saz musiqisi bizim keçmişimiz, bizim necə deyərlər, tariximizdir. Yəni, çox sağ olsun, olaq ki, yəni, onu səsləndirdi, bizi xoş elədi. Çox sağ olsun. Yəni, bizim xalqımızı, bizim bayrağımızı təmsil edənlər var. Yəni, mənim onlara böyük xüsusi hörmətim var, Allah hər zaman sizi var eləsin, gücünüz hər zaman var olsun. Çox sağ olun, minnətdaram sizə. Təşəkkür edirəm, Qar müəllim. Bakı müəllim, sizə müraciət etmək istəyirəm. Böyük alim Mirzəlal Paşayev vaxtı ilə qeyd edib ki, şairlər çox həssas olurlar. Ona görə ki, bizi əhatə edən hər bir şeyi dilə gətirirlər, danışdırırlar və ülviyyətə gətirirlər. Amma Xəlil Rza Ulutürk qeyd edib ki, deməli, elə şair də var ki, deməli, çox kəskin, qətiyyətli, heç vaxt kompromisə getməyən olurlar. Bax, sizin fikrinizcə?
Mən çox sağ olun. İlk öncə burada gözəl saz musiqisi səsləndi Polat balanın ifasında. Aydın məsələdir ki, saz musiqisi səslənəndə hamının gözünün qabağından elə hesab edirəm ki, Dədə Dalət, Ədalət Nəsibov gəlir, keçir gözümüzün qabağında. Çünki saz aləmində öz möhrünü vurmuş bir ulu bir sənətkardır. Onun bir dəfə nə yadıma düşür? Qəziyə düşəndə bu Bəhmən Vətənoğlunun ona bir gözəl bir şeiri var. Onun ola bilsin ki, demək, bu xəstəlikdən sağalmamaq belə bir təhlükəsi var idi. Orada onun bir şeiri yadıma gəlir. Gəlir, deyir ki, həkim qardaş xeyli olar, həsrətlə telə barmaqlar. Yalvarıram, bir əlac et, qalmasın belə barmaqlar. Kim istəməz telli sazı? Xoş səsini həzin-həzin, o barmağın şəlaləsini çatdırıb elə barmaqlar. Həkim, aşıq el üçündür, əllərimiz əl üçündür. Hər bir barmaq tel üçündür, qıymayın, ölə barmaqlar. Demək, burada söz yox ki, bu veriliş, bu sizin Müminə xanım verilişiniz, arzu edirəm ki, uzun ömürlü olsun, çox gözəl bir verilişdir. Burada bu günləri bizim gələcəyimiz olan gözəl idmançı balalar bura dəvət eləmişsiniz, hamısının. Mən indi burada görürəm, özlərinin hər birinin medalı var, ikinci yer, birinci yer tutanlar var bunların içində. Bunlar hər birindən fəxr olunmalıdır və bu arz eləyək ki, bəli, bunların yarışları bizim bu qara torpağında keçirsin, Qarabağda torpağımızda keçirsin. Bu bizim hər yerdə bu gözəl Azərbaycanın bayrağını dalğalandırıb himnini səsləndirsinlər. Biz bunlarla fəxr edirik. Belə bir görüşdə adamın yadına nə düşür? Rəhmətlik Zəlmixan Yaqubdan bir şeir gəlir yadıma. Deyir, görüş var bir ömrü versən də azdır. Görüş var getməyə adam can çəkər. Görüş var fərəhi sığmaz ellərə. Görüş var sevinci bir can çəkər. Yaşasan ən böyük arzu ilə kamla, sevincin sel olar, dərdin sədəmla. Ürəkdən verilən xoş bir salamla əl-əl isidər, qanı qan çəkər. Yaşamaq dünyada hər şeydən çətin, min bir əzabı var bir məhəbbətin. Gedərsən, yandırar məni həsrətin. Gələrsən, nazın, Zəlmixan çəkər. Nə gözəl. Mən indi bu sözlər, bu şeirlər yada düşdükcə, demək ki, şeir aləmindən deyirsiniz, hər bir şairin bəli, əlbəttə ki, öz dəsti xətti, öz gözəlliyi, öz seçmələri var. Mənim, misal üçün, ən çox vurğun olduğum şairlər həddindən artıq çoxdur. Ancaq ki, onların içində mən ən çox hörmət bəslədiyim şairlərdən biri gözəl şairimiz Məmməd Hüseyin Şəhriyardır. Onun şeirləri, onun yazdığı qəzəllər həqiqsiz insanı düşündürür. O, aydın məsələdir, uşaqlıq xatirələrindən çoxlu gözəl şeirlər yazıb. Yazır Heydər Baba poemasını, mən elə bilirəm ki, onun bilməyən çox az adam tapılar ki, onun Heydər Baba poemasını bilməsin. Heydər Baba dağın daşın sərəsi, kəklik oxur dalısında fərəsi, quzuların ağı bozu qərəsi, bir gedəydim dağ dərələr uzunu, oxuyaydım çoban qaytar quzunu. Heydər Baba sulu yerin düzündə, bulaq qaynar çay çəmənin gözündə, bulaq otu üzər suyun üzündə, gözəl quşlar buradan gəlib keçərlər, xəlvətdəyib bulaqdan su içərlər. Heydər Baba kəndin günü batanda, uşaqların şamın yeyib yatanda, ay buluddan çıxıb qaş göz atanda, məndən də bir mümkün olsa qissədir, qissənizdə çoxlu qəmi qüssədir. Məmməd Sadıq damlarını suvardı, xəsi nənə çayda paltar yuyardı, bilməz idik, damdı, daşdı, divardı, hər yan gəldi şırlaq atıb qaçardıq, Allah nə xoş qəm qüssəsiz yaşardıq. Nə gözəl. Heydər Baba, sənin üzün ağ olsun, dörd bir yanın bulaq olsun, bağ olsun, məndən sonra sənin başın sağ olsun, de ki, mənim şair oğlum Şəhriyar, bir ömürdür qəm üstünə qəm qalar. Çox gözəl şeirləri var, söz yox ki, getmə tərsa balası, mən də sənə sahaya gəlim, damənindən yapışım, mən də kilisaya gəlim. Ya sən İslamı qəbul eylə, mənim dinimə gəl, ya da ki, tənzim eylə, məsəb-i İsa'ya gəlim. İzin ver, toy gecəsi, mən də sənə daya gəlim, əl qatılanda sənə məhşətə tamaşaya gəlim. Ya bu mehtab gecəsi söyrə çıxan bir sər vur, izin ver, mən də dalınca sürünüb sahaya gəlim. Ana bətnində səninlə əkiz olsaydım əgər,
istemezdim doğulup bir de bu dünyaya gelim. Baş yastığa koysaydım cehennemde senle, istemezdim ki durup cennet-i mevaya gelim. Gel çıxaq turi tecallaya sen ol cilve-i tur, ya da ki tənzim eyle turi tecallaya gelim. Şirdir şehriyarın şehri, elimde şemşir. Kim deyir ki, belə bir şir ilə davaya gəlim. Nə gözəl, çox sağ olun, minnətdaram Bəsim Hanım, çox sağ olun, təşəkkür edirəm. Sizin özünüzün də şeirləriniz var, veriliş boyu mən sizdən xahiş eləyəcəm, siz öz şeirlərinizdən də bizim üçün oxuyarsınız. Vüqar müəllimə mən müraciət etmək istəyirəm. Vüqar müəllim, indi bilirik ki, hər bir insanın özünün seçdiyi mövqeyi var, sevdiyi sənəti var, peşəsi var. İndi siz də bu sənətə gəlmişsiniz. Mən bilmək istəyirəm, sizi bu sənətə kimsə yönəldirdi mi, yoxsa sizin özünüzün mü istəyiniz olub? Yani kime minnettarsınız bu sənətə gəldiyinizə görə? Bu sənətə gəlməyimdə bir çox yani insanlara mən minnettaram. Bu sənətə ilk öncə mən şeir yazmaqla yani başlamışam. Ha, siz də şeir yazırsınız. Bəli, mən nə gözəl, nə gözəl. Mahnılarımı mən şeirlərin formasını özüm yazıram. Ha, nə gözəl. Mən bilmirdim bunu. Həm əvvəl mən bir neçə il öncə yani bədahətən söz deyirdim. Yani son zamanlar artık estrada mahnılar okumağa başlamışam. Yani bir çox insanlara minnettarım ki bu sənətdə mənə yüksəlməkdə yani köməkçi oldu. Ailənizin yani ki etirazı olmuyordum ki sizin bu sənətə gələsiniz. Hayır yani heç kim. Yani sizə dəstək olublar. Mənə dəstək olublar, dostlar da dəstək olub, ailədən də dəstək olub. Nə gözəl, nə gözəl. Ürək dünyamız, qəlb dünyamız. Bu dünya elə bir dünyadır, ora heç kəsin əli çatmır. Ancaq qəlbimizin səsi çatır. İndi Vüqar müəllim, mən istəyirəm ki, sizin o qəlbinizin səsinizi bir dinləyək. Olar mı? Dinləyək. Bizdən Təbriz xahiş edirik. Bir dənə musiqi gəlsin. Elbicə. Sayım son ömrümü sevme yüzün geri gelmeyecek seni görme yüzün geceler içeceksen sevmiş olur sebep olacak sanır yüzün sen. Sevini anlayan özün öymez. O ama anlasa belə boyun eğmez. Bir tərəfli sevgidən ötrü bu qədər əzab əziyyətə dəyməz. Bu qədər əzab əziyyətə dəyməz. Hepsə saymışsan ömrünü sevmək üçün geri gəlməyəcək səni görmək üçün gecələr içəcəksən sən. Sən hər şeyə razı olarsan ya da hər kəsə sevilərsən ya da hər kəsə sevilərsən heçə saymışsan ömrünü sevmək üçün geri gəlməyəcək səni görmək üçün gecələr içəcəksən sərhoş olub səbəb axtaracaqsan ömrünü üçün heçə saymışsan Thank you.
Sesayım son ömrümü sevmek için Geri gelmeyeceğim seni görmek için Geceler içeceksen sarhoş olup Sebe bağıracaksan ölmek için Sesayım son ömrümü sevmek için Geri gelmeyeceğim seni görmek için Geceler içeceksen sarhoş olup Sebe bağıracaksan ölmek için Ay. Çox sağ olun Vüqar müəllim. Minnətdaram sizə, təşəkkür edirəm. Doğrudan da sizin çox məlahətli səsiniz var. Çox sağ olun. Hörmətli tamaşaçılar, əziz izləyicilər, indi isə reklamlara ayrılırıq. Bir neçə dəqiqədən sonra bizimlə olarsınız. Həyat belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Toyunuzu harda edəcəyinizi düşünürsünüz? Hələ də qərar verməmisiniz? Elə isə Rast Plaza-ya gəlmədən qərar verməyin. 450 nəfərlik möhtəşəm zalımızla həm siz, həm də qonaqlarınız unudulmaz bir gün yaşayacaqlar. Şar və zər yağışı, kran çəkilişi, toyunuzu daha da rəngarəng edəcək. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyyə olunur. Rast Plaza, hədiyyə edin subaylarınıza. Gördüyü hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonaq olacağım. Həm təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Rüyal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Ayşığında gönlümü verdim, ayşığında mən səni gördüm, ayşığında gönlümü verdim, ayşığında. Salam, dəyərli televiziya tamaşaçılarım. Mən Ülviyyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar ertəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tam da zamanında gəldin, hazırdım bebeğim ben sana. Tam zamanıydı teninə dokunmanın hazır. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənirə Şəmmət qızın təqdimatında qızı səslər verilişinə baxmağı unutmayın. Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən bəzəyini şəfəqdə
ITV1 kanalının daimi izleyicileri. İstedadını göster, bir yarışmasına artık start verdik. Her haftanın bazar ertesi saat 20.30'da istedadlarınızı seçin. Bəli, beğendiğiniz iştirakçının adını, soyadını 055-749-6190 nömrəsinə yazıb göndərirsiniz. Unutmayın, qalibinizi özünüz təyin edəcəksiniz. Dəyərli ITV1 kanalının daimi izləyiciləri, hər həftənin çərşənbə axşamı saat 19.30-da Mədəniyyət və İncəsənət verilişi Mən Azər Laçınlının təqdimatında ekranlarınızın qonağı olacaq. Bilin ki, mədəniyyətin özü də bir incəsənət. Hoş gördük, dəyərli televiziya tamaşaçıları. Hər həftənin şənbə günü saat 16.00-da mən Aynur Ulduz Teymurovanın təqdimatında hər şey sizin üçün. Problemləriniz varsa, kədərinizi, sevinizi bizlə bölüşə bilərsiniz. Buyurun, gələ bilərsiniz. Hörmətli tamaşaçılar, hər həftənin çərşənbə axşamı saat 16.00-da mən Möminə Şəxvələt qızının təqdimatında cəmiyyətin psixologiyası verilişinə sizi baxmağa dəvət edirəm. Salam əziz tamaşaçılar, hər həftənin şənbə günü saat 18.00-da mən Əhməd Pərvizoğlu və həmkarım. Mən Şahnaz Əmraslanovun təqdimatında şovbiz verilişini izləməyi unutmayın. Şov aləmdə baş verən hadisələr, qalmaqalları bizdən alın. Çox maraqlı olacaq, qaçırtmayın. Hələ elə. Həyat belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Hörmətli tamaşaçılar, reklamlarımız bitdi. Biz yenə sizinləyik. Mən istəyirəm sizə müraciət edeyim, Bakir müəllim. Hərdən könlümüz dünyanın adından, həyatın dadından, sevginin tamından danışır bizə. Bəlkə ürək dünyamıza, könül qəlbimizə bir şeir çağıraq, Bakir müəllim. Çünki sizin şeir, həm şeiri demək qabiliyyətiniz gözəldir, həm şeir yazmaq qabiliyyətiniz var. Bəlkə biz dinləyək sizin şeiri. Könül. Bu dünyaya etmə etibar, şirin dilə tutub gəl deyəcəkdir. Bəzində uçuruq taxtı tacını düşmanı üstünə güldürəcəkdir. Kimi aldatmayıb vəfası səyat, mənzilə çatmayıb çox qartal qanat, sən el üçün çalış, el üçün yarat, zaman bilməsə də el biləcəkdir. Cahan cahangirə verməmiş bacı, kimiyə şirindir, kimiyə acı. Gədanın başına qoysan da tacı, yenə gədalığın bildirəcəkdir. Kimi aldatmayıb vəfası səyat, mənzilə çatmayıb çox qartal qanat, sən el üçün çalış, el üçün yarat, zaman bilməsə də el biləcəkdir. Bir ovuc torpaqdır düşünsə insan, köçəri quş kimi amanatdır can, yersiz şöhrətləri hökmü ilə zaman tarix səhnəsindən sildirəcəkdir. Mən çox üzr istəyirəm, mən uşaqlığa aid elə dünən elə fikirləşirdim, bir dənə şiir yazdım, nəsə alındı məndə. Mən o öz uşaqlıq xatirələrinə aid belə bir dənə şey demək istəyirəm. Qar yağanda o qədər sürüşərdik, axşam oldu yatağa süs düşərdik, səhər oldu yenə də görüşərdik. Yuxuda mən o günləri görürəm, oyananda qəm-qüssədən ölürəm. Çərşənbədə tonqallar yandırardıq, getdi şum oçaqlara bir anlıq. Harda qaldı o qayğısız uşaqlıq, od vurardıq təkərlərə dağlarda, təkər yanıb əridərdi qarı da. Qonşuların şirin-şirin söhbəti, uşaqların qapı pusmaq adəti, gözəllərin görüşməsi, xəlvəti yada düşür, bizi cavanlaşdırır. Yaş ötübdür, yəqin bizi çaşdırır.
niyet tutup etrafı dinleyende, her tarafta hoş sözler söylenende, eşittiğim söhbəti beğenende sanardım ki arzularım çin çıxıb. Mənim Rəbbim şeytan evini yıxıb. Dağarğanlar baş qaldırardı qardan, qaranquşlar xəbər verərdi yazdan. Üşüyərdik səhər, axşam, ayazdan, bənövşələr kol dibindən baxardı, yoxuşlarda qar əriyib axardı. Yayılardı yamaçlara quzular, könlüm yenə o çağları arzular. Arzulardan doğur yeni arzular, kaş dostlarım yenə də sağ olaydı. Bir yığışıb ölkəşdə oynayardı. Qar əriyib töküləndə çaylara, quzuları yayırdıq yamaçlara. Keçdi günlər sevinç ara, mən hara, o günlərin həsrətində qalmışam. Yaş keçibdi, saçıma dən salmışam. Köçüb gəlib yaşasam da şəhərdə, vurğunam mən çay meşəli kəndimə. Şərik olsam sevincinə, dərdinə, sanaram ki, gözəl ömür keçirdim, o torpağa qismət olsam nə dərdim. Yay gələndə çayda göl böyüyərdik, göldə üzüb bu işlə öyünərdik. Evdə bilsələr yəqin döyülərdik, gün qızanda yenə çaya qaçardıq, axşam oldu şirin-şirin yatardıq. Payız olacaq meyvələr yetişəndə, yarpaqlara qızıl zərlər düşəndə, quşlar bağda səs-səsə ötüşəndə, meyvələri damlara daşıyardıq, qəm-qüssəsiz nə xoşbəxt yaşayardır. Yağıb-yağıb hərdən daşanda çaylar, çayda axıb şaqqıldaşar qayalar, hər tərəfə səs salardı xər-haxar, saatlarla xəyallara dalardıq, sel gələndə necə ləzzət alardıq. Deməli, Bəşir müəllim, deyirlər ki, əgər yəni ki, şair öz uşaqlığını özünlə gətirirsə də, özünlə böyüdürsə də nə gözəl. Deməli, uşaqlığı yaşadır. Sizin də o uşaqlığınız yaşayır sizlə. Yəni ki, şairin ən böyük xoşbəxtliyi ondadır ki, o uşaqlığı məhv eləməyib içində. O uşaqlığı özünlə yaşadır, böyüdür, gətirir. Biri var ki, uşaqlığı məhv eləyəsən. Yəni, uşaqlığa aid o. Elə uşaq var ki, məsəl üçün, 12 yaşı var, amma artıq uşaqlıqdan onda əsər əlamət yoxdur. Uşaqlığı nətər məhv eləyib, o artıq böyüyübdür. Ya qazanc dalından mı gedir, ya ailə qayğısı mı çəkir. Uşaqlıqdan yəni azaddır, amma yaşı uşaqdır. Elə də böyük var ki, yaşı 18-dir, 20-dir, amma böyüklükdən hələ heç bir anlayışı yoxdur. Yəni, uşaqlıqdadır. İndi şairlər də, bu şeir yazan şairlərimizin də xoşbəxtliyi ondan ki, uşaqlığı öz içərlərində, öz qəlblərində, öz duyğularında öldürmürlər. Özlərinlə yaşadırlar, böyüdürlər və onun həvəsi ilə, o ruhla da şeir yazmaq elə bil ki, gəlir qəlbdən, ürəkdən. İndi sizin də o, mən hiss elədim ki, o uşaqlığınız, o uşaqlıq ruhu, o uşaqlıq hissləri, duyğuları sizlə yaşayır hələdir. O, yəni ki, böyük xoşbəxtlikdir. Böyük. Söz yox gün, demək, uşaqlıq xatirələri elə bir xatirələrdir ki, insanın ömründə ömürlü izlər buraxır. Bəli. Mən bəzən şeir yazanda o yadıma düşür. Məsəl üçün, olub bir şeirimdə də mən də çox yaşayır. Oradakı qonşular, orada keçən günlər, orada keçən Novruz bayramları, orada keçən belə deyim, çərşənbə axşamları, o həmişə yadda qalan bir xatirələr kimi yadda qalır, yadda qalıb yaşayacaq. Mən bir dənə şeirimdə yazıram ki, yaz gələndə çaylar tez-tez daşardı, çay daşanda sahilini aşardı, üzbəüzdə Murad əmi yaşardı, o kişidən körpü qalıb yadigar, rəhmət ona nə qədər ki dünya var. Hərdən kənddə canavarlar gələndə, Rəsul əmi tüfəng alıb güdəndə, mağazanlar çatqallardan hürkəndə, canavarın nişan alıb gözünü, qaranlıqda ispat etdi özünü. Başlayardı payızdə toy düğünlər, aşıqlar da göndərərdi nəmərlər. Oxunanda məclislərdə cəngilər, bir də gördün aşıqlar deyişərdi. Biz bilmirdik kədər nədir, qəm nədir. Bir söz yox ki, uşaqlıqda kədər, qəm, belə şeylər o uşaqlıqdan uzaq olub, getdik ki, insan yaşayır. Bu, əlbəttə ki, bizə qalan xatirələrdir. Məhəmməd Arazın bir gözəl şeiri yadıma düşür. Səndən mənə bir ömürlük xatirə, məndən sənə nə qalacaq, bilmirəm. Bu selablar seləliyim, yalanmış, ötən günlər çalağanmış, çalanmış. Bircə kövrə xatirələr qalanmış, onu da ki, ha çevirdim, ha sandım. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bu torpaqsız haçan, nə vaxt, nə dərdim, xə
xəzanımdır, xəzanımdır, xəzanım. Günənimi döşdən asan deyiləm, ürəyimsiz kəlmə yazan deyiləm, bu günüm üçün qəbir qazan deyiləm, nə qədər ki öz əlimdə yazanım. Bulutları parçalardı qüdrətim, şimşəkləri qıcalardı qüdrətim, qayaları haçalardı qüdrətim, yorulanda nur mizrablı uzanım. İndi söz yox günü şeirlər də cürbəcür müxtəlifdir. Vəziyyətdən gəlir. Bəli, şairin qəlbindən, duyğusundan, hisslərindən gələn şeirlərdir. Mən indi istəyirəm Bəkir müəllim musiqiyə müraciət edim. Bax, bizim musiqilərimiz növdür, növ və növdür, cürbəcürdür. Yəni musiqi elə bir duyğudur, elə bir karvandır ki, ora yəni ki daxil olanlar çoxdur. İndi bizim bu musiqidə Polad o karvana qoşulubdur. Mən istəyirəm ki Polad hazırlayıbdır bir dənə musiqisi var. Onu da bir səsləndirsin görək öz istedadını göstərsin. Buyur Polad. Həyat belədir. Doğrudan da düşünürsən ki razılığımızı almadan İznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Bütün tamaşaçılara, mənim izləyən valideynlərimə, müəllimlərinə, xüsusilə məni hazırlaşdıran saz müəllimimə təşəkkürümü bildirirəm və sizə dilqəmə havasını təqdim etməkdə qürur duyuram.
Ay, sağ ol. Çox sağ ol Polad. Əyləş, əyləş Polad. Çox sağ ol. Minnətdarıq sənə. Təşəkkür eləyirik. Çox sağ ol. Doğrudan da Bəkir müəllim bu sazın ifası insanın hisslərini yəni çox ruhunu oyadır. Hisslərini yəni ki mənəviyyətinin necə deyim ən gözəl bir hisslərə qapanır insan. Çox gözəl burada aşıq şeirləri, aşıq divaniləri burada şeirlər yada düşür. Şairi duymaq ayrıca bir mədəniyyətdir. Mən bizim hər birimizi bu mədəniyyətin içində olmağa dəvət edirəm. Xalq şairi Nəriman Həsənzadə deyir ki, səni görməliyəm yaşamaq üçün. Dedim, könül, qafil olma, başına bir çarə qıl. Hər yetənə sirrini açma, dərdini dildara qıl. Deyirlər ki, alçaq, rəzil, pis tamaqdır dünyada. Əməyi sev, işdən qorxma, zəhmət çək miqdara qıl. Gecə gündüz təm bölünüb görürsən ki, bu haqdır. Zülm eləyən zülmükarın çoxdan uçuqdur taxtı. Anlamayıb dərk etməyən dəlidir ya uşaqdır. Ey fəqana, anlamaza düz yolu dübara qıl. Demək, bunu deməkdə nə edirəm? Burada divanilərdir, ustadnamələrdir. Burada bu aşıq şeirləridir. İndi bu söhbət yox ki, aşıqlıq sənətindən, saz olan yerdə aşıqlıq sənətindən söhbət gedir. Mən çox gözəl ustadnamələr deyirik, dedim, kədərlənmə heç düzəlməz fırıldaqdır bu dünya. Bəlkə dərdi meydağda yüccə-yüccə vurbala. Yer kürəsi yumruq boyda qoy görünsün gözünə. Oğulsansa yaxşıları yamanlardan seç bala. Gözüm gördü, könlüm yandı, təpiyifdir dil dodaq. Ədalətdən çox danışıb sinəm üstə çəkmədaq. Riyakarlıq, küzdülük, yalancılıq, fırıldaq. Deyir, dediklərim səndə yoxsa, gəl kənardan keç bala. Yazıq bəhmən, nə bülbülsən, gülün yoxsa, sən nəsən? Çalan, çapan, vuran, tutan, əlin yoxsa, sən nəsən? Əmin yoxsa, dayın yoxsa, pulun yoxsa, sən nəsən? Deyir, yaltaqlığı bacarmasan bu dünyadan köç bala. İndi söhbət onda yox, bunlar hamısı üstadnamələrdir, bu gələcək aşıq şeirlərdir, aşıq şeirlərinin janrlarıdır, müxtəlif növləridir. Söhbət yox ki, indi burada görünür ki, bu Polad bala indi bu işlə məşğul olursa söhbət yox ki, get-gedə bu divanələri, şeirləri, deyişmələri, bunları mütləq öyrənməlidir, təcnisləri, dodaq dəyməz, dil dönməz, hərbə zorba, qıfılbəndlər. Burada bunlar çox zəngindir aşıq şeirləri. İndi söhbət yox ki, bunlar da get-gedə bunlar aşıq şeirini zənginləşdirir, onun ruhunu bunu zənginləşdirir. Get-gedə bunları öyrənirsə daha da görəcəksən ki, bu daha da gözəl musiqilər filanlar bunu ifa eləməyə bacaracaq. Nə gözəl. Nə gözəl. Lap yaxşı. Verilişimizin sonuna yaxınlaşıq. Mən istəyirəm ki, baş mənim bu uşaqlarımıza mikrofonu təqdim edək görək bunlar verilişimiz haqqında nə deyirlər, fikirləri nədir? Asifə verim mikrofonu. Asif, verilişimiz xoşuna gəldi. Bəli, xoşuma gəldi. Aha. Çox gözəl. Yəni, mən arzu edirəm ki, Asif, sən qələbələrin çox olsun, yəni yarışlarda iştirak edəsən və yeni medallarla, yeni diplomlarla sən yenə gələsən bizim verilişimizə və xalqımız, millətimiz bilsin, görsün ki, necə bizim fəxr edici şagirdlərimiz var. Sən kiməsə salam göndərmək istəyirsən? Mən burdan anama, atama, nənəmə. Bir sözləm, bütün sevdiklərimə salamlarımı yollayıram. Sinif yoldaşlarına, sinif yoldaşlarıma, müəllimlərimə də salamlarımı yollayıram. Və təşəkkürlərimi bildirirəm. Hər birinə minnətdarlığımı bildirirəm. Ay, sağ ol. Çox sağ ol. Polad, söz demək istəyirsən mi sən də? Bəli, bəli. Mən tanışlarıma, məni izləyən ailəmə, anama, atama, nənəmə, müəllimlərimə, ibtidai sinif müəllimim, Aybəniz müəlliməyə. Biz də buradan salamlarımızı göndəririk Aybəniz müəlliməyə. Çox sağ olun. Mən ITV kanalına çox təşəkkür edirəm. Ay, sağ ol. Məni bura gətirdiniz. Mən burada sizə hörmətlə yanaşıram. Çox sağ ol. Çox sağ ol, Polad. Çox sağ ol. Ver mikrofonu Əliyə, Əli də desiniz sözlü. Mən buradan bütün hamıya salamlarımı göndərirəm. Ekrə baxın, hə. Buradan anama, atama, bacıma, və hamıya salamlarımı göndərirəm və dərin təşəkkürlərimi bildirirəm. Çox sağ ol. Biz də arzu edirik ki, sənin qələbələrin çox olsun. Yeni medallarla, diplomlarla yenə gələsən bura. ITV kanalına da çox təşəkkür edirəm. Sağ ol, çox sağ ol. Ver Fərhada, qoy Fərhada desin sözünü. İlk öncə çox təşəkkür edirəm ki, dəvət edibsiz, gəlmişik. Sağ ol, Fərhada. Bugün burada valideynlərimə, məktəb müəllimlərimə, əsasən də mənim məşqçim Hikmət və Yaqub müəllimə dərin təşəkkürlərimi bildirirəm.
ve bize bakan ekran arkasındaki insanlara da teşekkür ederim. Çok sağ ol, minnettarım. İsteyirəm, Vüqar müəllim, siz de öz fikrinizi bildirəsiniz ve biz verilişimizi sonlandıraq. Mən de sizin verilişə uğurlar arzuluyuram. Davamlı olsun, her zaman sevilsin. Bizim Vüqar müəllim, indi siz bilmirəm, başa düşdünüz bizim verilişimizin. Yəni bizim missiyamız, məqsədimiz ondan ibarətdir ki, istedadlı şagirdlərimiz, yəni fərq etməz, idmançıdır, musiqiçidir, rəssamdır, evet. Yəni ki, hansı sahədə olursa olsun, biz çalışırıq ki, şagirdlərimizi, evlatlarımızı onlara dayaq duraq, işıqlandıraq, tanıdaq, onları həvəsləndirək və bu yolla tutduqlar yolunda, yani bunlar ürəklə, həvəslə davam etdirsinlər, bu istedadlarını davam etdirsinlər. Yani biz buna çalışırıq ki, əlimizdən nə gəlir? Bu gəlir ki, kömək edək, dayaq duraq evlatlarımıza, körpələrimizə. İndi yəqin ki, siz anladınız bizim verilişimizin geçişatından. Yani ki, kimin nə istedadı var, kimin nə bacarığı var, buyursunlar, gəlsinlər bizim verilişimizə. Biz onları böyük məmuliyyətlə xalqımıza tanıdaq, onların haqqında məlumat verək və yani göstərək ki, bizim belə istedadlı evlatlarımız var, Azərbaycanımızın, xalqımızın belə gözəl evlatları var. Yani gələcəyimizdir, bunlar bizim gələcəyimizdirlər. Ona görə də biz çalışmalıyıq ki, hamımız, valideynlər, müəllimlər, yani ki, hər birimiz çalışmalıyıq ki, öz evlatlarımıza, şagirdlərimizə dayaq duraq, kömək duraq və bizim Azərbaycanımızın gələcəyi doğrudan da gözəl olsun. Cəmiyyətimiz gözəl belə bir insanlardan ibarət olsun. Bəli, düz deyirsiniz, düz vurğuladınız. Bu uşaqlar bizim gələcəyimizdir, xalqımızın, millətimizin gələcəyidir. Biz onlara dəstək olmalıyıq. Hər hansı bir sahədə onlar varlarsa, biz onlara dəstək olmalıyıq. Bəli, əlbəttə ki, çox sağ olun Vüqar müəllim, minnətdarım bildirirəm, təşəkkür edirəm sizə də. Həyat dövr edir hər axşam səhər, bir günü bal olur, bir günü zəhər. Birdən sevinç var birində qəhər, nə yazıq ki, hər günün dadı, tamı eyni olmur, həyatın sarayı damı kimi. Yəni, bizim də günümüz, ayımız elə olur ki, yəni bir günümüz kədərli olur, bir günümüz xoş olur. Bugünkü günümüzdə yəni belə bir xoş əhval ruhiyyada keçdi, belə bir verilişlə, belə bir gözəl bir yəni ahatədə keçdi. Mən arzu edirəm ki, hörmətli tamaşaçılar, sizin gününüzdə, yaddaşınızda həmişə xoş günlər, xoş əhval ruhiyyələr, xoş musiqilər yaddaşınızda qalsın. Bakı müəllim, siz də sonluqda öz fikrinizi bildirin və Vüqar müəllimin gözəl bir ifası ilə biz verilişimizi sonlandıraq. Söz yox ki, hər bir şeyin başlanıcı olduğu kimi hər şeyin sonu da var. Bəli, sonu var, bəli. Bugünkü gündə bu verilişimiz gəldi öz növbəsində. Çox gözəl, burada idmançı uşaqlarla, idmançı, bizim gələcəyimiz olan idmançılarla bir yerdə görüşdük. Onların əldə elədiyi uğurlarla, nailiyyətlərlə, biz də onların uğurlarına sevindik, şərik olduq. Bizim fəxrimizdir bunlar, əlbəttə ki. Onlar bizim fəxrimizdir. İndi də belə bir şey ki, həyatdır. Enişlidir, yoxuşdudur. Məni qınamasın qəmli görənlər. Yansa daş dolar gül, bil həyatdır bu. Daxili büsbütün zərzibilliyin xarici bir dəstə gül həyatdır bu. Kim haqq gəzər baş vurarsa dərinə, böhtan təpar ədalətin yerinə. Nadan insanlar tək bu gün birinə, sabah başqasına qul həyatdır bu. Acı həqiqətlər, şirin yalanlar, susuz quyu deyər hayküy salanlar. Düşməni əlləri qabar olanlar, dostu qalaq-qalaq pul həyatdır bu. Heç nəyi dünyada əbədi bilmə. Özündən gücsüzün üstünə gəlmə, yazığın dərdinə, qəminə gülmə, səni də sındırar bil həyatdır bu. Öz növbəndə kef sazını çalarsan, vaxt olar ki, yarpaq kimi solarsan, bəxtin yatsa, yerlə yeskən olarsan, dövlətə bağlama bil həyatdır bu. Sucayət döz kədər səni sıxanda, ürəyini yandıranda, yaxanda, göz yaşın qəlbindən axsın axanda, düşmən qabağında gül həyatdır bu. Biz deyir, gəl mənalı keçir vədəni vaxtı. Ümür bə, əlbəttə ki, bizimki də mənalı keçdik. Bir gəl mənalı keçir vədəni vaxtı. Vədəyə nə var ki, vaxta nə var ki? Taxtın nə vecinə sən düşdün taxtdan, başqası çıxacaq taxta nə var ki? Gəl özünü qoru əsən kürəkdən, astar iblisdən, üzüm ələkdən, keçir şadaradan ələ ələkdən, bəhmənin sözündə saxta nə var ki? Bizim də bu verilişimiz əlbəttə ki, mənalı olmalıdır, gözəl oldu, gözəl də keçdi. Yəqin ki, mən elə bilirəm ki, tamaşaçılar da, bizim dinləyicilər də, bizim iştirakçılar da bu
bu verilişdən yəqin ki razı qalır. Bəli, bizim bu şagirdlərimiz inansız Bəşir müəllim, yəni ki məktəbdə bizdə parlament var, bu parlamentin üzvləri necə bunlar həvəslə bütün məktəbi özlərinə cəlb eləyiblər, idmançı uşaqlarla işləyirlər, məşqlər eləyirlər. Yəni ki Fərhaddır, Asifdir. Yəni bunlardan əlavə də şagirdlərimiz var, uşaqlarımız var. Çox gözəl həvəslə bunlar bu işə yanaşırlar. Ona görə də fəxr etmək olar ki bizim Azərbaycanımız belə gözəl gələcək olan şagirdlərimiz. Kamil bir palançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Əgər bir işdən yaxşı yanaşır, yapışırsansa, yaxşı da nəticə əldə oluna bilər. Bəli. Mən də bunlara köməyəm, dayağam. Yəni ki arzu edirəm ki belə də davam etsinlər. Buyurun Vüqar müəllim gəlsin sizdən mahnı. Səni dəlilər kimi yenə sevirəm ki mən Hələn özümü əsna tanıya bilməyirəm Sərxoşdur həm dəlidir deyilir mənə bəzən Sevginin xumarından özümə gəlməyirəm İki dünyamsan bir dənəsən Bəxtimə düşmüş bir dənəsən Mən tək səninlə xoşbəxtəm Canım gözüm sən bin dənəsən İki dünyamsan bir dənəsən Bəxtimə düşmüş bir dənəsən Mən tək səninlə xoşbəxtəm Canım gözüm sən bin dənəsən Sinə yatmış mən sən Yar, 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 yar Sənin əksindir sən sən Yar, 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 yar Gəlincə aklıma gəl yanıma Canım səninlə geçsin Hər anın meydanın sunan Belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik.